Allahümme salli ala Muhammed ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdu es-sanâ'u lillahi rabbil âlemin. Vessalatu vesselamu ala Resulillahil emin ve ala alihi tayyibin tahirin el ma'sumin. Siyyema namusu dâhir veliyyil asr Hüccet ibnil Hasan İccelallahu teâlâ ferecehu şerif ve la'natullah ala e'adâihim ecma'in. Amma ba'd. قال الحكيم في كتابه بسم الله الرحمن الرحيم إنما التوبة على الله للذين يعملون السوء بجهالة ثم يتوبون من قريب فأولئك يتوب الله عليهم وكان الله عليما حكيما صدق الله العلي العظيم رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي السلام عليكم ورحمه الله Peygamber ve âl-ı peygamberin mübarek celal ve cemallerine salavat edelim. Ağamız, Seyyidimiz, Mevlamız, İmam-ı Zaman'ın selamet olması, bizlerden razı ve hoşnut olması ve zuhurunun teziline selavat ediyeli. Allahümme salli ala Muhammed ve ali Muhammed. Kur'an-ı Kerim'den 4-5 ayet var tövbe hakkında inşallah. O hakta bəhs eləyik. Gələn dəfə qayıdacağıq hemen o 3 məsələyə. Ki elm idi, peşmanlıqdı və qəsd idi. Tövbədə dedi ki, 3 şərt var. Tövbədə elm şərtdi, peşmançılıq şərtdi, bir də qəsd. Bu 3 dənə şey tövbədə olmasa, ümumiyyətlə tövbə, tövbə sayılmaz. Yəni, o insana deməzlər ki, bu insan qayıdıb. Elm tərəfini oxumuşduq. Qalmışdı peşmançılıq və qəsd tərəfi. Onu inşallah gələn bazar günü Allahın tövfiqi ilə bəhs edəcəyik. Amma Quran-ı Kerimdə tövbə haqqında bir neçə ayələr var. Xidmətinizə ərz edeyim. Nisa suresinin 17-ci ayəsi və 18-ci ayələri. Xudavəndi Mutaal tövbə haqqında şirin, lətif və zərif nöqtələr yatızdırıb tövbə haqqında bu ayələrdə. Əgər diqqət olunsa o zərif nöqtələrə, biz bilərik tövbə nə cür olmalıdır və hansı şəkildə olmalıdır. Buyurur Xudavəndi Mutaal, İnnama ət-tövbətu aləllah. Bu tövbənin birinci mərhələsidir. İnnama ət-tövbətu aləllah. Tövbə Allah üçün olmalıdır. Aydındır. Tövbe eliyenin tövbesi Allah'ın boynunadır. Yani Xudavəndi Mutaal buyurur ki, bir insan istiyor tövbe eliye, elmine, peşmançılığına, qəsdinə tövbe eliye, hamısını cəm eliye, yani bütün tövbenin şəraiti ilə taib olsa, taib olmaq istese bir nəfər, buyurur, innama ət-tövbətu əlallah. İnnama da bilirsiniz de burada həsridi bir divar çekip. Qabağına. Yani yalnız Allah üçündür tövbə. Ya innama ət-tövbətu aləllah. Yalnız Allahın boynunadır tövbə. Mənası budur ki, əgər Allah bəndəsinə tərəf qeytməsə, insan Allaha tərəf qayda bilməyəcək. Deməli, bəndənin Allaha baxmağı şərti Allahın birinci bəndəyə baxmasıdır. Gərək birinci Allah inayət eləsin ki, bəndə tövbə eləyə bilsin. Və illa tövbəsi mümkün olmayacaq. Bu bəhsin bir miqdarın eləmişik keçən dəstərdə. Bəs innama ət-tövbətu ələllah. Tövbə Allahın boynunadır. Xub, kim eləyəcək tövbəni?
lillezine ya'melune es-su'e. Buyurur o insanların tövbesi Allah'ın boynunadır ki onlar ya'melune es-su'e. Rezilet sifatin yerine getiriblər. Yani ahlaka zid hareket ediblər. Yani günah ediblər. Tərk eləməliydilər. Tərk eləməyiblər. Pəs Allah'ın tərk edün qanununu sındırıblar. Tərk etməyiblər. Gerçi nə eləməliydilər? O əməli tərk etməliydilər. Aydın deyin. Buyurur deməli, o kəslərin tövbəsi Allah'ın boynunadır. Kilillezine ya'melune su'a. Burada bir cehaletin var. Lillezine ya'melune su'a bir cehaletin. Deməli, iki dəstə günahkar var. Bir, cehalet üzüyle edənlər, cahil olub günah edənlər. Bir dəstə gafil olub günah edənlər. Bəs günahkarlar iki dəstədir. Bir dəstəsi cahildir. Bilmir bu günahdır. Eləyir. Bir dəstə bilir günahdır. İqrar da eləyir günahdır. Amma o günahı dayı da rövnəqləndirir. Dayı da genişləndirir. Özü cəhənnəmə gedəcək, özünə nə idi? Yoldaş axtarır, yoldaş çoxaldır cəhənnəmə gedən. Özünə yoldaş axtarardı. Fəs günahkarlar iki dəstədir. Bir dəfə amidən günah eləyənlər, yəni bilə-bilə günah eləyənlər, bir dəfə cahil olanlar. Allah bu ayədə buyurur ki, o insanların tövbəsi mənim boynumadır. Mən o insanların tövbəsinə zaminəm ki, onlar günahı cəhalət üzündən eləsinlər. Nə bilərəkdən. Onların tövbələri mənim boynuma. İnnama ət-tövbətu ələlləh. Tövbə Allahın boynunadır. Yəni Allah o tövbəyə zamindir ki buyurur lillezine ya'melune su'a amma bi cehaletin. Cahil üzüyle günah edip tövbe edenin tövbesi Allah'ın boynunadır. Allah o tövbeye zamindir. Yani narahat olma. Xub, günahı elədi. Bir dəstə dedik cahildir elədi, bir dəstə amidən elədi. Burasını bildik. Ümumilikdə indi gafil olub eləyib ya cahil olub eləyib. Günahdan sonra tövbəni gecikdirib, gecikdirməmək də şərtdir burada. Bir dəstə insan deyir ki, yaxşı idi mən bugün günah eləyirəm, 30 ildən sonra tövbə eləyərəm. Yubadır tövbəni. Amma bir dəstə insanlar var, cahildilər, cahillik üzündən günah eləyiblər və eləyən kimi buyurur, ثم يتوبون من قريب. Yəni tövbəni müttəsil eləyirlər, birləşdirirlər günaha. Aydın deyil, günah eləyən kimi min qarib, o dəqiqə tövbə eləyirlər. ثم يتوبون من قريب. Sonra çox yaxın, az bir müddətdə tövbə eləyirlər. Yəni, dözə bilmirlər Allah qabağında günahla yaşamağı. Günahın zaman etibari ilə nə qədər çox olsa, bir o qədər Allahdan soyuyacaqsan, uzaqlaşacaqsan. Bizdə belə bir cümlə var, məşhurdur. Deyərlər, dəmiri isti-isti döyərlər. Düz deyil? Nə qədər ki dəmiri qoydun odun üstünə, pul kimi qızardı, götürdün, onu ki döyəcəksən, istəyəcəksən, əzilsin, nə qədər gecikdirsən, bir o qədər gec olacaq. Çünki o soyuyacaq, soyuq dəmiri də vırıb əzə bilməyəcəksən. Aydındır məsələ? Məsələn, bir nəfər atasından küslü olsa, məsələn deyirəm, bir nəfər atasından küslüdür. İstəyir ki, səhər gedərəm barışmağa.
Səhər istəyir barışmağa, deyir sabah gələrəm, deyir bir su gün gələrəm. Yubatdıqca nədir? Məsələ soyuyur. Soyduqca sən uzaqlaşırsan, mərifətdən uzaqlaşırsan. O insanlar ki, günahla tövbəni bir-birinə müttəsil eləyirlər, bağlayırlar, onlar istəmirlər Allahla öz aralarında günah zamanı daşasınlar. Onlar istəmirlər. Ona görə günah elədilər, cahil oldular. Günah elədilər, günahı eləyən kimi deyirlər, əstəğfurullah ilahi, bağışla məni. Mən istəmirəm günahla bir yerdə səninlə mənim aramda tövbəsiz yaşayam. Mən onu istəmirəm. Əlbəttə, burada bir məsələ də var. Girmək olar o məsələyə. O da... Yox, ora girməyim də indi. Qalsın başqa vaxt. Çünki mən istəyərəm bəyan eləyim. Bəyan olmaz, təşviq olar birdən. Bildin? Bəzi cümlələr var, istəyirsən açıqlama verəsən. Sağına soluna keçirsən, əslində o heç bilmirdi onu, ona öyrədirsən onu. Sonra gedir başlayır onu eləməyə. Aydın deyil? Bir-iki dəfə eləyəndən sonra, bir-iki dəfə eləyim, indi qeydərəm dala. Bir-iki dəfə eləyəndən sonra artıq adət olur. Hə? Tərk adət bir mucibi mərəz əst, bilirsiniz də? Adəti tərk eləmək xəstəlikdir. Bir insana deyəsən 10 illik, 10 ildə sən eyni adəti eləsən, gəl indi bunu tərk elə bu adəti, bir mucibi mərəz əst. Yıxılar yorğan döşəyə, xəstələnər. Tərk eləmək mümkün deyil adəti. Yadınıza gəlsə belə bir cümlə demişdik kibirdən. Ki, böyük bir alim idi, böyük bir üləma məclisində deyirlər, gördük, əlin saldı cibinə, möhrü çıxartdı, qoydu, getdi səcdəyə. Alimlər də eləşiblər burada. Bu da böyük bir alimdir, getdi səcdəyə. Sonradan ona yaxın olanlar soruşdu ki, ağacan, nə məsələ idi bu, bu səcdəyə niyə getdin burada, bu qədər üləmanın içində nə məsələdir? Deyir, 40 ildir nəzarət eləyirəm, görüm təkəbbürlük məndə var yoxsa yoxdur. 40 ildir nəzarət eləyirəm. Bu gün bildim ki, yoxdur. Şükür elədim Allaha ki, yoxdur. Əgər biz hər günaha 40 il ayıracaq ki, nə olacaq məsələn? Biz günahların hamısın bir gecəyə tərk eləməliyik. Bizə bu tapşırılıb. Və bunu da deyim, Allahın yoluna qayıtmaq belə çətin işlə dörd. Keçən dəfə də demişdim bu haqda. Çətin deyil Allahın yoluna qayıtmaq. Elə bir ki, məscidin qapısından çölə çıxırsan, bu cürdür. Bu birinci mərhələdir. Bu qədər sadədir. Bu qədər sadədir. Amma sonra bir də qayıtmayasan da ora. Çətini odur. Buradan çıxmaq rahatdır. İnsan günah eləməsin rahatdır. Çox da mən qırağa çıxmayayım ki, bu ayələri deyə bilim. Xob, innəmə təvbətu ələlləh lilləzinə yəmələunə su əbi cəhalətin. Allah o tövbəkarın tövbəsinə zamindir ki, o cahil olub bir günah eləyib, sonra yətubunə min qəribin, sonra günaha tövbəni yapışdırıb, müttəsil eləyib. Qoymur günahla tövbə arasında fasil olsun. Əgər bu cürdürsə, buyurur, fəuləikə yətubullah əleyhim. O kəslər, o kəslərdilər ki, Allah onlar tərəfə qayıdıb artıq. Fəuləikə yətubunə əleyhim. Yətubullah əleyhim və kənəllahu əlimən həkima. Allah alimdir, kim neynir, kim neynəmir. Yunus suresinin səhv eləməsəm, 91-92-ci ayələrinə baxın, 90-91-92 səhv eləməsəm. Orada Xudavəndi Mutual gözəl bir mətləbə işarə edir. Burada getirməmişəm onu. Firon, Musa Peyğəmbər ki, o dəniz açıldı, Musa Peyğəmbər keçdi, qovmi keçdi hamısı. Firon da girdi, su qərq elədi. Su qərq elədi, hamısı öldü, qalı Firon. Allah buyurur ki, Firon orada dedi. İlahi, mən bəni İsrailin qəbul elədiyi Allaha qəbul edirəm. Bəni İsrailin qəbul elədiyi Allahı mən qəbul edirəm.
ve ene minel muslimin. Müslüman olurum. Xudavəndim Teala o birsa ayədə buyurur ki, biz qəbul eləmədik ondan tövbəni. Biz tövbəni Firavundan qəbul eləmədik. Dalıcan buyurur, nicat verdik ona yox, bədəninə. Nicat verdik ona yox, bədəninə. Fiziyoloji bədəninə biz nicat verdik. Bu günləri Firavun bilirsiniz də, səcdə şəklində muzeydədir. Bu Quran ayəsidir. Buyurur ki, biz nicat verdik sənə, amma sənə yox, bir bədən ikə, sənin bədənüvə, ruhsuz bədənüvə, cansız bədənüvə biz sənə nicat verdik, amma tövbə səndən qəbul deyil. Ben de oturdum, düşündüm ki, görəsən niyə görə qəbuldur? İlahi, səni çağırdı, sən qəbul eləmədin. Hə? Quranda ayə var, Xudavəndə Mutual buyurur ki, elə ki, hiss elə düz, bir dəqiqədən sonra öləcəksiniz, elə ki, bildiniz, yəqin elə düz bir dəqiqədən sonra öləcəksiniz, tövbə etsəz, Allah buyurur, qəbul eləməyəcəyəm. Quranda ayə var. İza hazar al-maut ahaduk. Hazar al-maut. Elə ki, ölüm hazır oldu. Elə ki, ölüm hazır oldu. Tövbə bəhsinin əvvəlində belə bir rivayet demişdim sizə. Bu tövbə bəhsini qulaq asanlar, bunlar ki silsilə bəhsdir, əvvəlini bilənlər, əvvəlini qulaq asanlar, geri ardıcıl hamısına qulaq asınlar. Bu söz ki, ben de deyirəm, birinci dərsdə belə bir rivayet demişdik. Sən bunların ikisini bir-birinə zid görəcəksən, amma zid dör, açıqlama verirəm. Çünkü verməsən burada, sonradan şübhə yaranacaq. A Resulullah əyləşmişdi, əshab əyləşmişdi, soruşdu. A Resulullah buyurdu, hər kəsin ömrünə bir il qalsa, tövbə eləsə tövbəsi qəbuldu. Dedilər, ya Resulullah, bir il qalmış. Buyurdu, hər kəsin ömrünə bir ay qalmış, tövbə etsə tövbəsi qəbuldu. Dedilər, ya Resulullah, bir ay. Buyurdu, hər kəsin ömrünə bir həftə qalmış, tövbə eləsə tövbəsi qəbuldu. Dedilər, ya Resulullah, bir həftə. Buyurdu, hər kəsin ömrünə bir gün qalsa. Tövbe eləsə tövbəsi qəbul deyir. Yenə təcrüb edəndə Arasılar buyurdu, hər kəsin ömrünə bir saat qalsa. Tövbe etsə tövbəsi qəbul deyir. Yenə təcrüb edəndə buyurdu, hər kəsin ömrünə bir dəqiqə qalıbsa. Yəni, tövbe etdi, bir dəqiqədən sonra öldüsə, buyurur, tövbəsi qəbul deyir. Dedilər, ya Resulallah, bəlkə bu heç danışa bilmədi. Buyurdu, əgər bir insan danışa bilməyə, gözü ilə işarə eləyə, tövbə eləyə, bir dəqiqədən sonra ölə, Arasullah buyur ki, tövbəsi qəbuldur. Allah buyur, mən qəbul eləyirəm onu. Yaxşı, bunu ilə bu necə cəm olur? Dedim, diqqətimiz burada olsun. Bir insan ki, bir dəqiqə ölümünə qalmış tövbə eləyə, bu bilmir ki, bir dəqiqədən sonra öləcək. Aydın deyil, hələ ölüm ehzar olmayıb, ölüm hazır olmayıb hələ. Bir dəqiqədən sonra olacaq hələ. Bu tövbə elədi, bilmirdi, ya qismət. Tövbə elədi, bir dəqiqədən sonra öldü. Aydın deyil, Allah buyurur, mən qəbul eləyirəm. Deyə bilmədi, gözlə işarə elədi, mən qəbul eləyirəm. Bəs Firavundan niyə qəbul eləmədin ilahi? Axı, Allah buyurur, elə ki, ölüm hazır oldu. Tövbə elədin, qəbul eləməyəcəyim. Ölüm hazır olsa. Aydın deyil. Ona görə Firavundan qəbul eləmədi. Bu bir mənası. İkinci mənası, Firavun orada demədi, ilahi, mən səni qəbul eləyirəm. Dedi, bəni İsrailin qəbul elədi, Allahı qəbul eləyirəm. Allah bilirdi ki, bu nədir? Bunu Allah içinə bələddir də. Bilir, bu elə belə deyir, mən bunu bu sudan qutarsam, yenə elə bu Firavun olacaq. Aydın deyil, mən bunu çıxartsam bu suyun içindən, nicat versəm buna, bu elə köhnə Firavundur ki, Firavundur. Sadəcə olaraq burada özüm mənə göstərir. Firavun elə bilir ki, Allah deyilə, əstəğfurullah, ələ yazıbullah, onun kimi elan elədi ki, Rəbb edir. Qapının dalından bilmir, qapı döyülür. Firavun deyir, kimdir? Deyir, təəccüb eləyirəm özünə Allah deyənə ki, bilmir qapının arxasında kimdir. Təəccüb eləyirəm. Dedi, yaxşı da, indi onu üzümə çəkmə onu. De, görüm hələ kimdir? İblisən.
keçsin. İblis keçdiysen. İblis deyir, afir ona. Bildin? Geçen dəfə dərsdə dedim, məntiq dərsdə, o kim kimi küfr eləyir. Ha? Muğayrə İbni Şöbə kimi təkfir elədi? Muaviyyəni. Ha? Əcəb odur ki, əcəb odur ki, İblis Firavunu təkfir eləyə. Hər ikisi İblisdir də. Bəli, İblis dedi ki, mən təəccüb edirəm o kəsə ki, elan eləyə mən Rəbbəm, amma bilməyə qapının arxasında nədir? Kimdir? Qapının arxasındakı kimdir? Xob, o da məsələ aydın oldu o. Olmadı deyirsən. Oldu, səlavatdan bilərəm. Allahumma səni Bəndənin bu fikri hardandır? Nisa suresi 17. ayə dedim, 18. ayədə Xudavəndə Mutual açıqlama verir. Və ləysət əl-təubətü lilləzina yə'məlunə səyyəət həttə izə həzərə əhəduhumul məvd. Buyurur, o kəs ki, ölüm hazır oldu. Ölüm hazır olandan sonra dedilər ilahi biz tövbe eləyirik. O tövbekarların tövbesi Allah'ın boynuna deyil. Allah o tövbeye zamin deyil. Aydın deyin. Leyset at-tövbetu. Deyildir o tövbe Allah'ın boynuna. Lillezine ya'melune seyyiat. O kəslər ki, pis əməllər eləyiblər, haçan o tövbəni eləyirlər. Hatta izə həzərə əhəduhumul məvd. Qalə, inni tubtu əl-anə. O asi günahkar, elə ki, ölüm hazır öldü, öləcək. Bu dəqiqə öləcək, bilir ki, bu dəqiqə öləcək. Onda deyir, qalə, dedi, inni tubtu əl-anə. Nə deyir? Tövbə elədim. وَلَلَّذ۪ينَ يَمُوتُونَ وَهُمْ كُفَّارٌ Bir insan ki kafir ola, ölüm ehzar ola, küfründən tövbə eləmək istəyə, Allah buyurur, mən qəbul eləməyəcəyəm. اُلَٰئِكَ اَعْتَدْنَا لَهُمْ عَذَابًا أَلِيمًا Özdə onların əzabını daha şiddetli eləyəcəyəm. Ki onlar bir ömür küfürlə yaşayıblar, heç tövbə eləmədilər. Onlar bir ömür şirklə yaşayıblar, heç utanmayıblar. Hə? Bir insan atasının qabağında istəməyə istəməyə, bilmədən, hə? Günah eləyə, atasına o dəqiqə deyə, atacan, deyə də bilməyə bağışla, başın sala, qaça, atası oradan gələ, bu buradan qaça, atasın görəndə qızara, həya eləyə, hə? O sifət səndə ola ola, Allahla niyə o münasibət yaşamırsan ki? Bir dəfə eləyərsən, utanmazsan atonla, ikinci dəfə də eləyərsən. Üçüncü dəfə, dördüncü dəfə artıq nədir? Ata ilə da bir yerdə eləyərsən. Ata ilə bir yerdə eləyərsən. Elə ki, ata ilə bir yerdə elə dön, həyan aburun qalmaz. Buyurur, Lə dinə mən lə həyə ələhə. Lə həyə əmən lə dinə ləhə. Buyurur, dini olmayanın həyası olmaz. Həyası olmayanın dini olmaz. Yəni, həyasız adamdan sən din gözləmə. Hə? Dini olmayandan da həya gözləmə. Həyanın özəgi dindir. İnsanı qızardan, o qızartı ki var, həya qızartısı arız olur insana, onu insanda yaradan dindir. Allahdır. Allahın qorxusudur insanların içində. Əgər insanda bu olmasa, insan qızarmasa, həyası olmasa, heç onun dini də yoxdur. Allahın onunla nə münasibəti? Buyurur ki, Və leysət ət-təvbətu.
O tövbe değil, bir adam gele kafir ola, ehzar ola ölüm. Ölüm haklı onu. Bile ki indi bu dakika ölecek diye ilahı mədaa bağışla. Buyurur ki, Xudavəndi mutal, mən qəbul eləmirəm. Bu da Nisa 18. Tövbə suresinin 104. ayəsi. Bunlar tövbə ayələridir. Ələm yə'ləmu ənəlləhə huvə yəqbəlu ət-tövbətə ən ibadihi. Nə gözəl ayədir. Buyurur, Ələm yə'ləmu bilmirlər, bilmirlər onlar, yəni günahkarlar, bilmirlər mənim bəndələrimdən o kəslər ki, günah edirlər, Allah tövbəni qəbul edəndir. Bilmirlər. İnsan bilə ki, Allah tövbəni nədir? Qəbul eləyir. Allah tövbəni rədd eləmir. Heç vaxt, heç kəsdən, dedim rivayətin. Bir dəqiqə ölümdə qalmış, elə tövbə, bir dəqiqədən sonra öl, qəbuldir. Dediğim kimi. O ki, bilmirsən sən öləcəksən. Ölümündən xəbərin yoxdur. Buyurur, Ələm yə'ləmu ənəllaha huva yəqbalu təvbətə ən ibadi. Onlar bilmirlərmi ki, Allah onları rədd eləmir. Bəndələrini Allah qəbul eləyir. Özdə ən ibadihi, burada şirinlik o, qramatika ustadlar, hani qramatika alimləri buradadırlar da, hamısı qramatika oxuyanlar. Ən ibadihi demədi ən ibadillahi. Allah bəndələr demədi. Buyurdu onun bəndələri. İbad sözünü izafə elədi zəmirə. Təsəvvür edəsən, ibadihi. Əgər desəydi, ən ibadillahi, ibad sözü bir, ləfz-i cəlalə başqa, iki dənə kəlmədir. Allah istəmədi orada iki dənə kəlmə yarada. İstədi bir dənə kəlmə, öz adını qoydu sənin adının içinə. Ən ibadihi, bundan oyuna məhəbbət axtarsan, ondan o tərəfi eşq axtarırsan, harada axtarırsan onları? Keçən dəfə dedi ya, Leyli xəstələnmişdi. Qızdırması qalxıb 40 dərəcəyə, 40-41 dərəcə. Leyla da, Leyli. Ələ indi ölər, bu dəqiqə ölər. Anasını çağırdı başının üstünə. Dedi, anacan, olar bir söz deyim sənə, vəsiyyət eləyim. Dedi, de. Dedi, ana, məcnun gəlsə deyərsən ki, məcnuna, məcnun gəlsə deyərsən ki, bir qızdırma ilə əldən gedən varlığa bu cür aşıq olmasın. Hə? Nə qəşəng sözdür? Məcnuna deyərsən ki, ana, bir qızdırma ilə əldən gedən varlığa bu cür aşıq olmasın. 40 dərəcə, mən Leyla düşmüşəm yorğan döşəyə, indi öləcəyəm. Hə? 40 dərəcə qızdırmaya mən dözə bilmirəm. 40 dərəcə qızdırmaya dözə bilməyən varlığa adam aşıq olmaz. Adam o varlığa aşıq olar ki, həyyidir, qayyumdir, yatmır və çox da vurmur. Allahu la ilahə illə huvə Əl-həyyü əl-qayyum Lə təəxuzuhu sinətum Və lə nəum Ayətəli kürsü oxursan Bunlar İsmi əzəmdir Ayətəli kürsünün içində Və yəxuzu sədəqat Və ənəlləhə və təvvabur rəhim Bəli, Allah təvvabdir Allah təvvabdir Çox tövbələri qəbul eləyir Amma yanında rəhimdir Təvvabur rəhimdir Təvvabur rəhim bilsən nədir? Təvvabur rəhimin mənası budur. Göz yumar. Göz yumar bağışlayar. Daha hər nöqtəsin səndən soruşmaz. Niyə bunu bu cür elədin? Niyə bunu bu cür elədin? Nöqtəsinə qədər soruşmaz səndən. Təvvabur rəhim. Elə keçər, bağışlayar. Görsən bir nəfərə borc versən,
İndi o borcu getirən adam utanır sənə yaxınlaşsın. Məsələn 1000 manat borc vermisən, indi 300-ün, 400-ün, 500-ün düzəldib məsələn. 500 düzəldib yarısını. Sənin də imkanın var. Nə bilim 50.000, 60.000, 100.000 imkanın var. O da indi borcun getirib qaytarmaya sən də da imkanın olduğuna görə o qədər dərinə getmirsən. Demirəm rəhimsən. Hə, imkanın olduğuna görə də göz yumursan. Deyirsən ki, hə, nədir? De, borcumu getirmişəm. De, hə, qoy get. Ay, nə qədər getirmişsən? Niyə yarsın götürmüşsən? Soruşmaz. Hə, qoy get, sağ ol. Yoxun da apar, onu da xərcləyərsən. Allah rəhmi ilə tövbələri qəbul eləyir. Daha Allah dərinə getməz. Sən bu günahdan tövbə elədin. Niyə o günahdan tövbə eləmədin? Niyə indi tövbə elədin? Niyə dünən tövbə eləmədin? Allah dərinə getməz. Tövbə eləyib də gəlib də. Beş altı dəqiqə səbr eləyin. Bu iki dənə ayəni də deyim. Ya eyyuhallazina amanu Tahrim suresinin 8-ci ayəsi. Bu haqqda biraz söhbət eləmişik. Tərcümə eləyim keçim, ondan sonraki ayəyə deyəcəm. Ya eyyuhallazina amanu tubu ilallahi tawbatan nasuha. Tövbə nasuh eləyin. Asa rabbukum an yukaffir ankum sayyiatukum. Ümid var Allah sizin günahlarınızın hamısını örtsün. Amma başqa şeyə çevirməyəcək, örtəcək. Bu bir dəstə insanlardır. Günah eləyirlər, tövbə eləyirlər, Allah da onlar üçün keçir. Furqan suresinin 70-ci ayəsi. Mən bu ayənin mislində Quranda ayə görməmişəm. Çox əcib ayədir. Furqan 70 buyurur, Ella bir dəstə insanlar var, onlarda üç xislət var. O üç xisləti hər kəs özündə cəm eləsə, gör Allah nə verir. Buyurur, illa mən tabə. Bir kəs tövbə edə. Bir. Və amənə iman götürə. Tövbə eləyə, sonra iman götürə. Ya indi iman götürə, sonra tövbə getirə, hələ bəhsim orada dör. İman tövbədən qabaqdır, tövbə imandan qabaqdır, hələ bəhsim orada dör. Xob, illə mən tabə, o kəs ki tövbə eləyə və amənə iman götürə. Və əmilə əmələn salihən. Əməllərin deyişə, yaxçı əməllər eləyə. Bu üç dənə xislət hər kəsdə olsa, Allah buyurur, fə ulaikə. Onlar bilirsən kimlərdir? Fə ulaikə, fəs onlar yubəddilullah səyyiatihim həsənat. Onlar o kəslərdilər ki, Allah onların günahlarını çevirib, yəni silib üstündən, rəqəmi saxlayıb, günah sözünü silib, yerinə yazıb həsənə. Amma rəqəm yerindədir. Allaha baxı. Biz görəsən nə qədər tanımışıq Allahı. Ramazan mübarək yaxınlaşır, ha? Bu Ramazan mübarək qabağı bu Rəcəb Şəban ayında tövbə bəhsini açmağımız elə-belə deyir. Ki, tövbə eləyək daxil olaq Ramazan mübarəkə. Ən birinci tövbə bəhsinin birinci söhbəti yadınıza gəlsə. Ki, dedim orada. Ki, bəli, tövbə eləyib Ramazan mübarəkə daxil olmağımız daha yaxşıdır. Ondan ki, daxil olaq Ramazan mübarəkdə tövbə eləyək. İndi bir nəfər Ramazan mübarəkini 28-i tövbə eləsə, nə qədər peşman olar? 28 gün əldən vermişəm. Bəlkə bugün biz tövbə eləyək. Daxil olaq Ramazanı mübarəkə, bəlkə 30 günün hamısını tutaq, qazanaq. Fəulə-i ki yubəddilullah səyyəətiyim həsənat və kənəllahu xafura rəhima. O insanlar Allahı bağışlayan tapacaqlar, o da rəhmi ilə. Furqan 71 və qutardım. Və mən tabə və əmilə salihən fə innəhu yətubu iləllahi mətabən. Buyurur, hər kəs tövbə etsə günahdan sonra Allah buyurur ki, o mənim yanıma pak gələr. Allahın yanına pak getmək dünyadan əsas şərtlərdəndir. Bu bəhsi davam edəcək inşallah. Əssəlamu əleykum və rəhmətullahi və bərəkatuh. İlahi, bari pərvərdigara tövbələrimizi bizdən qəbul elə. Amin. İlahi, tövbə eşqin qəlblərimizdə cilvələndir. Amin. İlahi, bizlərə tövbə etməyi qismət elə. Amin.
İlahi var pərverdigara bizleri Şaban-ı mübarəkdir. Bu ayda günahlarımızdan qələmi əf edək. Amin. İlahi bağışlamamış bizleri öldürmə. Amin. İlahi var pərverdigara qabağdan İmam Zaman aleyhisselamın ağamızın mövludu gəlir. O mövluddan daha da yararlanıb Ramazan-ı mübarəkə daxil olanlardan bizleri qərar ver. Amin. İlahi var pərverdigara sənə an veririk izzeti əzəmət və Qur'an-ı Kerimi qəlblərimizi cilalandırmağa tofiq inayet elə. Amin. İlahi bari pərverdigara bizi Qur'an-ı Kerimdən, Qur'an-ı Kerimi bizdən uzaq salma. Amin. İlahi bari pərverdigara üləma-yı isnaşər xüsusən məqam-ı qaidi yerin göyünbəliyyatından hifz elə. Amin. İlahi bari pərverdigara imam-ı zamanın nazənin qəlbini bizlərdən razı və xoşnud elə. Amin. Bu ağanın zuhurunda təcil elə. Amin. Bu ağanın zuhurundan sonra bizləri o ağanın qarşısında yox, ağanın yanında civarında uzağı olanlardan qərar ver. Amin. Dualarımızın, ibadet itaatlerimizin qəbulü üçün Peyğəmbər və Əhl-i Beytinə ucalı Muhammedi salavat. Allahümme salli ala Muhammed.